Ermənistan Respublikasının hərbi siyasi rəhbərliyinin təxribatçı xislətindən irəli gələrək, Ermənistan Silahlı Qüvvələri beynəlxalq humanitar hüququn norma və prinsiplərinin köbüsasına pozaraq, əhalinin sıx yaşadığı yaşayış məntəqələrini, fərdi və çoxmənzili yaşayış binalarını, o cümlədən mülki obyektləri ağır artilleriya qurğularından atəşə tutmaqda davam edir. Bu barədə Fövqəladə Hallar Nazirliyindən məlumat verilib. Bildirilib ki, nəticədə yanğınlar baş verir, dinc əhalinin əmlakına ciddi ziyan getirilir. Belə ki, bu gün də Ermənistan qoşunlarının atdığı mərmilər nəticəsində Ağdam və Tərtər rayonlarının bir sıra kəndlərində mülki obyektlərdə yanğınlar baş verib. Dərhal hadisə yerlərinə cəlb olunan Fövqəladə Hallar Nazirliyi Dövlət Yanğından Mühafizə Xidmətinin müvafiq qüvvələri tərəfindən yanğınlar qısa müddətdə söndürülüb.